Cəsur tankçı Albert Agarunov. Biri var idi, biri yox idi. Bakı şəhərində Albert adında bir uşaq yaşayırdı. Amma o elə-belə bir uşaq değildi. Onun ürəyi qartal kimi böyük, niyyəti isə dağlar qədər uca idi. Albertin gözləri daim parlayırdı. Bir dəfə uşaqkən ulduzlara baxıb demişdi: "Mən böyüyəndə vətənimi qoruyacağam." İllər keçdi, Albert böyüdü. Əskər oldu. Hərbi geyimini geyinib büz durdu. Çiyninə silah aldı. Əvvəl Sovet ordusunda xidmət etdi. Sonra isə vətəninə Suraxanaya qayıtdı. Orada işləyir, insanlara kömək edirdi. Amma bir gün göy üzündə qara buludlar yığıldı. Torpaqlarımıza düşmən ayaq bastı. Ağdamda, Cəbrayılda, Füzulidə, Laçında insanlar qorxu içində idi. Qocalar dua edir, uşaqlar anasına sarılıb titriyirdi. Albert bunu görəndə dərhal qərar verdi. "Mən vətəni qoruyacağam," dedi və hərbi paltarını geyinib döyüşə getdi. Uşaqlar, Albert tankın içində oturub, sanki qartal kimi uçar düşmənin qarşısına çıxardı. Onun tankı da sanki onu sevirdi. Brum, brum deyə quruldayıb qabağa gedirdi. Ən çətin döyüş Şuşa qalasında oldu. Orada dağlar, buludlar, ağaçlar belə nəfəsini tutub bu cəsur tankçını izləyirdi. Albert tankını Şuşanı qorumaq üçün ön cəbhəyə sürdü. Düşmən çox idi. Amma Albert qorxmadı. Gözlərini yumdu, dodaqlarında bir pıçıltı vardı. "Ana, məni bağışla. Mən vətən üçün gedirəm." Döyüş çox şiddətli oldu. Düşmənin snayper gülləsi uçub gəldi və qəhrəman Albert şəhid oldu. Amma bilirsiniz nə baş verdi? Göydən bir qartal uçdu və Albertin ruhunu göylərə qaldırdı. Göy üzündə ulduzlar onun şərəfinə parladı. Torpaq onun adını əzbərlədi. Bu, Albert Agarunovdur. Azərbaycanın əsl qəhrəmanıdır. İndi hər dəfə bir uşaq cəsarətli olsa, vətənini sevsə, Albertin ruhu sevinir. Onun tankı isə bir heykəl kimi dayanıb, balaca uşaqlara qıçıldayır. "Qorxma, vətəni sev, düz danış və ürəkli ol, Albert kimi."